Səsini kəsən məsə şərin hədə qorxusu, əsrin sınaqlarından qəhrəman çıxa bilər. Torpağa nifrətindən ayrılsa bir damla su, göylərin qəzəbindən göydəminə bölünüb torpağa yağa bilər. Buludundan nifrətdən ayrılan qarı gördüm, günəşin qəzəbinin qığılcım əritdi. Təmənnaya sökənən yaxşılıqları gördüm, şam o da toxunmadı, aluv şam əritdi. Biraz hənirtisinin sınağından çıxmadı. Ocağa məxsus idi, tüstü, kənara çıxdı. Fəqət köz, köz-köz oldu təpədən dırnağacan. Ocağı bıraxmadı, ocaq söndü, darıxdı. Şair gördüm. Vətənin dar günündə yox idi, fəqət xoş günlərində deyirdi. Ana vətən, nankör övladlarına maddım-maddım baxırdı-baxırdı gözlərini döyürdü. Ana vətən, şair gördüm vətənin yükü çiyinlərində, hər misrası vətəndi, hər kəlməsi vətəndi, məhkumdu hakimlərin qan ötmüş nəzərində, fəqət məğrur dayanır məhkəməsi vətən. Qılınclar itilənir qələminin ucunda, şimşəklər od götürür gözlərinin odundan, bəlkə də hər hilmədə saçından asılardı. Başqa Allahı vardı yerdə vətən adında. Təbriz üçün döyünən ürəklər dura bilməz, susa bilməz hünərdən, qeyrətdən yoğrulanlar. Əcəl də ala bilməz Allaha borc canını. Elə vətən üçün ölər, vətən üçün doğulanlar.